Tovuz rayonunun Dondarquşlu kənd sakini Nərmin Quliyevanın qətlə yetirməkdə ittiham olunan İlkin Süleymanovun anası Gülnə Süleymanova birinci vitse prezident Mehriban Əliyevaya müraciət edib. O müraciətində Mehriban Əliyevanın baş verən cinayət işi ilə maraqlanmasını xahiş edib. Eyni zamanda Gülnə xanım günahkarların tapılaraq cəzalandırılmasında Mehriban Əliyevadan kömək istəyib. Üzümü tutub mən bir ana kimi ölkəmizin birinci xanımı Mehriban xanımla bir ana kimi dərdəlinə müraciət eləyirəm ki, mənim 47 yaşlı oğlum 15 aydır günahsız yatır. Mən üzümü sizə tuturam, dərdimi sizə açıram ki, artıq körpə bir uşağın qanı batır burada. İkinci 15 aydır mənim evladım günahsız yerə yatır. Dəfələrlə biz müraciət eləmişik. Elim müraciət eləyir. Sizdən bir ana kimi artıq dərəcədə xahiş edirəm, Mehriban xanım. Siz özünüz bu işlə yəqin yaxından tanış olsanız, dəfələrlə sizə müraciət eləmişik, diz çökmüşük. Siz bu işlə müraciətlə məşğul olsanız, özünüz bilərsiniz ki, mənim oğlumun günahı yoxdur, günahsız yatır. Siz onu elə hesab eləyirəm ki, gec də olsa, sizə çatsa, siz bu haqsızlığı aradan götürüb haqla haqqı özünüz açarsınız. Onu müraciət eləyirəm, mən Mehriban xanıma, prezidentimizə. Mənim oğlum günahkar deyil, mənim oğlum bir Allah adamıdır, bir günahsız bir yazıqdır. Aparıb devlet memurlarının haqsızlığı əlindən mənim oğlum 15 aydır yatır, haqsız yerə yatır. Haqla haqqı yəqin prezidentimiz özü aşkar eləyər. Məlum olar ki, haq nədir, nahaq nədir. Bir ana kimi mən müraciət eləyirəm prezidentimizə, Mehriban xanıma. Bizim üçün bu 15 ay 15 ilə yox, bütün ölkə üzrə mənim aləmimdə mənim üçün istirab bir qara kufl altında yaşamaq, bir işgəncə içində yaşamaqdır. Ailə yox, bütün çörək yediyim, qulluq elədiyim nəsil kök. Bizim oğlumuzu devlet memurlarının, saxtakarlıqlarının, öz əllərinlə elədikləri işin xəbərləri oldu, olan bir işin üstündə bir dəqiqə, 10 dəqiqə eşiyə çıxmaqla bir evlat devlet memurlarının əlindən gedibsə, hələ də 15 aydır bu adam haqsız olaraq yatır. Biz müraciət eləməkdən o yer qalmayıb müraciət eləməyə. İndi müraciətimiz Mehriban xanımadır. Prezidentimiz İlham Əliyevədir. Bizim dərdimizə şərik olsun. Bizim bu günahsız evladımızın işini özü aşkar eləsin. Özü bir prezident, bir böyüğümüz kimi, bir baş komandanımız kimi bu işlə məşğul olsa özü görəcək ki, mənim oğlumun günahı yoxdur. Mehriban xanım, mən sizə bir ana kimi ürəkdən sizə xahiş edib yalvarıram ki, sizin biz həmişə sizi izləyirik. Sizin çox adamlara kömək edib, əlaçlılara əl tutub, hər bir kəsə öz yaxşılıqlarınızı göstərdiyinizi izləyirik. Ona görə mən sizi bir ana kimi dəvət edirəm ki, əgər razı qalsanız, əgər qayıl olsanız, onca dəqiqəlik vaxtınızı bizim üçün sərf eləsəniz, gəlib bilərsiniz ki, görərsiniz ki, əgər bu haqsızlıqların biri də mənim oğlumun 15 aydır həbsxanada yatmağıdır. Siz onu özünüz araşdırsanız, görərsiniz ki, bu başdan ayağa bir haqsız, bir günahsız işdir. Onunla maraqlana bilərsiniz. Özünüz onda haqqı nahaqdan ayırmağı Allah sizə kömək olsun, Allah sizə dayaq olsun. Özünüz bilərsiniz ki, haq nahaq, bu nahaq yerdən 15 aydır yatır orada. Özünüz onu aşkar edin. Mehriban xanım, siz ona bir imkan yaradın. Özünüz haqla nahaqı yerinə yetirin.